Bugün Sabunçu rayon məhkəməsində Gəncə hadisələrinə görə həbs edilən bir qrup şəxsə hökm oxunub. Gəncə hadisələri ilə bağlı həbs edilən Cabir Əzizov, Gülmirzə Nurzadə, Riya Nurzadə, Fikrət Mirzəliyev, Eyruz Hacıyev, Səbuhi Rəcəbov, Elman Quliyev və Sabir Əzizovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Sabunçu rayon məhkəməsində hakim Məhəmməd Bağırovun sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Cabir Əzizov və Riya Nurzadə 5 il, Gülmirzə Nurzadə, Fikrət Mirzəliyev, Səbuhi Rəcəbov və Sabir Əzizov 6 il, Eyruz Hacıyev 7 il, Elman Quliyev isə 8 il müddətinə azadlıqdan məhrum ediliblər.